çox maraqlı qonaqlarımız var. İstərdim ki, onlardan birini elə mən təqdim edeyim. İlk uşaq kino məktəbinin təsisçisi, rejissor və rəssam Qalib Mirzəliyev. Qalib, xoş gəlmişsiniz. Və animator Sultan da qonağımızdır. Xoş gəlmişsiniz dostlar, gənclik stansiyamıza. Mən də hamını salamlayıram, bütün uşaqları təbrik edirəm. Sizin də bir yaşınız mübarək olsun. Çox sağ olun. Sultan, səndən də eşitmək istəyirdik. Mən əslində çox sevinirəm əslində ki, doğrudan da bilinərəm. Bir gün uşaqlar günüdür. Balaca uşaqlarını biz çox istəyirik və daim onları onlar üçün çalışırıq və bir gün sevindici haldır ki, olan günüdür və mən də təbrik edirəm həm sizi, həm balaçaları. Siz uşaqlarla mütəmadi olaraq görüşürsünüz, onlar üçün işlər görürsünüz, çox böyük işlər görürsünüz. Sizə təşəkkür edirik bu işlərə görə. Bizim demək son cizgi filmi demək tamamladıq. Mən sizinlə o vaxt danışam. Demək Tıq-tıq və Dostların Möcüzələr Axtarışında animasiya serialının nəhayət ki ilk bölümü hazır olub və eksklüziv olaraq filmdən görüntülər inşallah deməli yayımlanar deməli Gənclik stansiyasında. Düz az yayımlanacaq, amma mən düşünürəm ki bu cizgi film uşaqlar çox baxımlı olacaq və bu da 1 iyunda əslində yayımlanmağı da bir növ təsadüf oldu və həm də maraqlı oldu. Cizgi filmini izləyəndə biz uşaqlara hansı ismarıcı göndəririk balaca dostlarımıza? Bu cizgi filmində hansı ismarıcılar göndəririk çox güzel. Onlara? Deməli bu cizgi filmində Tıq-tıq xanım bildiyimiz obraz müasirləşir. Deməli Tıq-tıq öz dostlarıyla deməli möcüzələr axtarışındadır. Və ilk bölüm dəmir ağac deməli var. Lirik cənub bölgəmizdə bitir. Bu deməli dəmir ağac nadir ağaclardandır ki də onun budağı suda batır və biz bunu uşaqlara əslində göstərir həm cizgi filmdə, həm əyləncəlidir, həm maarifləndiricidir. Uşaqlar çox gözəl olacaq bu layihə və bunun hər bölümündə ölkəmizi belə deyə olan möcüzələr haqqında məlumatlar verəcəyimiz. İkinci bölümdə Qobustana səfər var. Artıq mən bir bunu da deyim ki, diqqətinizə çatdırım ki, demək ssenari müsabiqəsindən mənim ssenarim ikinci bölümdə artıq müsabiqədə qalib olub və o da inşallah ki istehsala buraxılacaq və bu kimi addımlar əslində animasiyanın inkişafına gözəl addımdır və həm də balacaları sevindirmək, onlar üçün işləmək çox fəxr edicidir. Mən YouTube-da videoları izləmişəm dostlar, yeri gəlmişkən özüm şəxsən. Həqiqətən də xaricdə izlədiyimiz 3D filmlərindən, yəni cizgi filmlərindən heç də fərqlənmir. Sadəcə burada öz doğma məkanlarımızı, Qız Qalasını, milliliyi görürük, çox maraqlıdır. Özə mən bunu dəfələrlə demişim, mən deyən isəm təkrar edirəm ki, bizim cizgi filmlərin əslində Hollywoodla müqayisəli o böyük büdcəli cizgi filmlə rəqabət aparmaq çətindir əslində. Onu etiraf edirəm. Amma əslində üstünlüyü də ondan ibarətdir ki, Tıq-tıq xanım milli geyimdədir. Hicran bəy obraz var, milli demə buxara papaqda. Ancaq millidir, milli tarzda musiqi olacaq inşallah filmdə. Yəni o filmlərə üstün gəlmək üçün milli adət-ənənələrin təbliğatında bizim cizgi filmlərin rolu böyükdür. Qalib, səndən soruşmaq istəyərdim. İşlər nə yerdədir? Əslində bu mövcud şərait bizim əlaqələrimizi biraz da möhkəmləndirdi. Çünki məhəbbət biraz da artdı, doğmalıq biraz da artdı, darıxmaqlar başladı. Biz də bu mövcud şərait bitəndən sonra məktəbi davam elətdirəcəyik. Və üstəgəl bizim yeni planlarımız var. Biz uşaqların danışığı ilə də məşğul olmaq istəyirik. Artıq bəzi hərflər var ki, bizim dilimizə keçib, biz o hərfləri istəyirik silək təmizləyək, onunla da məşğul olaq. Əslində çox gözəldir. Yəni doğrudan mən sizinlə tamamilə razıyam. Az yaşından bu işlə məşğul olanda uşaqda daha rahat olur ondan azad olması. Bəli, bəli. Biz inşallah ki bizim Sultanla görüşümüz olub, elə uşaq kino məktəbində bizim qonağımız olub, uşaqlarla görüşüb, yəni bizim tanışdığımız çoxdanlandı. Və Sultanla da gələcəkdə o səsləndirmədə bizim uşaqlara müraciət eləməyini yəni gözləyirəm. Əlbəttə, mən sözə qüvvət verib, deməli, ümumiyyətlə uşaqların işləmək çox çətindir, mən bunu etiraf edeyim. Uşaq kino məktəbinin olmağı çox ölkəmiz üçün çox fayda verəcək. Qalib, bilirik ki, gözəl övladlarım var. Yəni, məktəbdən də əlavə öz övladlarına olan sevgi bir ayrıdır. Yəni, bunu danırsaq-danırsaq bitmir hər dəfə şəkillərdən, hər bir şeydən də görünür. Uşaqların arasında qısqancılıq varmı valideynlərə qarşı? Əslində, mən hiss eləmişdim onu, böyük qızımda hiss elədim onu. Ona görə mən onu da bəzi dərslərdən ayırmadım. Elə uşaq kino məktəbində lap körpə ikən, 2-3 yaşlarında mən onu qoşdum dərslərə. Və paralel olaraq bəzi filmlərdə çəkmişəm onu. Hətta bizim Düşərgədə filmimiz çıxdı, kinoteatra getdi yanvar ayında. O filmdə də mənim qızım rol alıb. Yəni, mən istəməmişəm ki, qızımda, uşağımda elə bir şey yaransın. Qalib, deyirsən ki, birgə işləriniz olacaq. Sən həm də bir rejissorsan. Bəli. Bu cəhətdən sən özümü bu işləri görəcəksən, yoxsa necə? Təbii ki, indi şükür Allaha, özüm qırmızı diplomla qutardım Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin kino rejissorluq fakültəsini. Kurs işlərinə əlavə mənim özümün professional bir debut filmim oldu. O da kinoteatrda getdi. Onun ünvanı filmi. Uşaq kino məktəbini açandan sonra sırf uşaq filmləri çəkmək, uşaq filmləri rejissoru kimi istəyirəm, daha çox irəliyim, daha çox bu sahədə fəaliyyət göstərim. Ona görə uşaq filmlərinin məsuliyyətini istəyərdim özüm özlərimə götürüb. Mənim ən sevdiyim əsərlərdən biri Balaca Şəhzadə əsəridir, Antuan Eksüperinin. Onun bir sözü var ki, biz hamımız əslən uşaqlıqdanıq.
Yəni ki, əslində bizim hamımız əslində uşaq. Çox maraqlı bir ifadədir. Yəni o uşağı da mən düşünürəm ki, neçə yaş olursa olsun həmişə o sağlığı qorumaq lazımdır. Sultan buyur. Sözə qüvvət. Balaca Şahzadə cizgi deməli Exupery-nin əsərinin biz artıq Azan filmsasında cizgi filmi halında istehsal edirik. Mən yaxşı yerinə düşdü bu. Bəli, çox maraqlı. Mənim Balaca Şahzadəm cizgi filmi 2016-cı ildə qısa həm də yeri gəlmişkən onu deyim ki, həmin film Cənubi Koreyada animasiya film festivalında artıq birinci mərhələni keçib. Yəni bu da uğurdu animasiya üçün. O cizgi filmi mənim haqqımda danışmaq maraqlıdır deməli. Cizgi filmim ölkəmizdə deməli son dövrlər istehsal olunan cizgi filmlərindən öz texniki üstünlüklərinə görə tam fərqləndi və daha çox baxım oldu. Hansı cizgi filmlərinə daha çox valideynlər tövsiyə edərdin ki, məsləhət görərdin ki, hansı cizgi filmlərinə uşaqlar daha çox baxsınlar? Çox gözəl sual əslində. Yeri gəlmişkən bu aralar psixoloqların rəylərinə onun nəticə gəlirik deməli. Cizgi filmlər siz dediyiniz kimi doğrudan da uşaqların psixologiyasına çox mənfi və müsbət təsir edir. Ona görə valideynlər seçim edərkən adətən yaş kateqoriyasına uyğun bu dəyişir. Amma mən tövsiyə edən cizgi filmlər var ki, hansı ki bütün uşaqlar öyrənə bilər. Rusların çəkdiyi deməli fikslər cizgi filmi var. Fiks cizgi filmi. Bu cizgi filmində deməli bütün əşyaların tanışlığı, yəni bu çox maraqlı cizgi filmdir və Əlifba cizgi filmi var. Əlifba deməli bu bəli, öyrədici Əlifba hərfləri öyrənir. Hər biriniz yəni çox önəmli işlər görürsüz. Həm uşaq kino məktəbi, həm siz cizgi filmlər çəkilsin uşaqları sevindirirsiniz. Bir daha gəldiyinizə görə sizə təşəkkürümüzü bildiririk. Elə bu son sənə dəvətiniz üçün sizə təşəkkür. Təşəkkür edirik gəldiyinizə görə. Ümumiyyətlə həyata göz açdıqda ilk sevgini anamıza yaşayırıq və ana ilə ünsiyyətimiz çox yaxın olur və sonra ata ilə ünsiyyət qururuq. Özümüzə necə münasibət istəyiriksə göstərək, eyni münasibəti də qarşımızda olan övladımıza göstərməliyik. Milli ruhu, vətənə olan sevgini, əşyalara olan sevgini, insanlara olan sevgini hər daim övladınızın ürəyində böyüdün. Bütün bu sözlərə qoşulan dostlar, siz isə Gənc stansiyasını izləməyi unutmayın. Bura çox maraqlıdır. Növbəti verişlərimizdə görüşərik. Həmçinin gənci qaldı.